ruhum. Yağışla bulut kimidi, ruhda canım, canda ruhum. Can heç nədir, bədən heçdir, çırpınmasa qanda ruhum. Uçuş yeri füklərdir, bəzədiyi şəfəqlərdir, bir nəğmədir, bir əsərdir. Hər çırpınan anda ruhum, çiçəklərin ətrindədir, sevənlərin xətrindədir, şeirimin hər sətrindədir, xalis baldışanda ruhum. Qarın rəngindəki ağdan, torpaqdakı yaşıl tağdan, rəng alıb nişan götürüb, qalıb bu nişanda ruhum. Göylər kimi meydanı var, neçə neçə heyranı var, zəncirlənməz, buxovlanmaz qəfəsdə zindanda ruhum. Yuva qurar yuvalanar, hava görər havalanar, özünə bir sirdaş tapar, hər duyan insanda ruhum. Görüşdüyü mələhlərdir, qovuşduğu fələhlərdir, həlak olmaz qasırğada, sarsılmaz tufanda ruhum. Tur Sinada Musadır, çarmıqda Həzrət İsadır, hər adağda Məhəmməddir, dolaşır Quranda ruhum. Məcnun kimi səhradadır, Tahir kimi dəryadadır, min illərdir qanat çalır, nağılda dastanda ruhum. Tamahları yox eləyər, gözü könlü tox eləyər, nə dərd olsa əlaç tapar, şəfadır dərmanda ruhum. Məndə sığar ki cəhan, bu bir tanrı nidasıdır, əbədi bir hökmrandır, hər iki cəhanda ruhum. Ləhni Davud avazıdır, Vaqif Ələsgər sazıdır, ölümə meydan oxuyar, yaşar Zəlimxanda ruhum.